Ne oldu orada? Ne oldu orada? Adam öldürdü orada adam. Reis var ha, bizi cırıq elib Bakının var her tərəfinə səpələyəcək. Görərsən. Birinci bir dənə sakitləş, əsəbləşib hər şey daydı poka verəcəksən. Nəyə sakitləş? Nəyə sakitləş? Adam öldürmüşəm deyirik orada, deyir ki sakitləş. Nəyə sakitləş? Görürəm də, bilirəm, başa düşürəm. Amma bir dənə quş buraxsan ikimiz də poka düşəcəyik. Məni də poka salacaqsan, başa düşürsən? Ay nə quş? Nə quşdan danışırsan? Quş qalıb indiyə. Bir dənə də ora vursan, səni burada düşürəcəm, özüm tək geçəcəm. Saxla vapşım. Vapşım saxla. Hə. Ya da ağzı başlayır mənə belə. Maşına minəcək, ora vermə, bura vurma. Mənim günahım deyil idi. Adam mənim üstümə durdu, mən də məcbur oldum, vurdum adamı. Hə, yaxşı da başını bıraq da burada gic-gic belə söhbətlər eləməkdənsə bir çıxış yolu tapmalıyıq. Yoxsa sabah bizim ikimizin də meydi tapılacaq. Nə çıxış yolu? Çıxış yolu yoxdur. Nə deyəcək? Qəza oldu deyəcək. Məzələrini mənlə burada. Qəza oldu, müdür, elə deyəcək. Digəri də nə olub bəyəm? Prosta detallarını zaten fikirləşmək lazımdır. Ağzıma gələn danışmamaq lazım. Nə detal? Detallar mənim işim deyil. Mənim detallar, mən həyatda qalmağa çalışıram. Bizi həyatda saxlamağa çalışıram. Yaşamağa çalışıram, deyir ki detal. Detal deyir, müzikimi xarab eləmsən hə. Soruşdu deyək ki, hə, kim vurdu? Nə deyəcək onu? Heç nə deyəcək? Gərək elə nəsə deyəsən, sən bu bomba hərəkətlərin olmuyor da. Gərək elə ona nəsə bir kəlmə söz deyəsən. Sus otur da yerində, dinə bilmirsən. Ana sus ha! Nə sus? Nə sus? Nə sağ aşağı, yoxsa meyitlərin sayı 2 olacaq. Bunu da qutarıram, всё, mən yoxam. İzimi itirəcək. Всё, mən işləməyəcəm ha. Heç yerə çıxıb eləmirsən, elə bir yerdə də işləyəcək axırın kimi. Mənim ailəm var, məzəlirsən mənə. Mənim ailəm var, 2 dənə övladım var. Gəlib mənə deyirsən ki, gel bir yerdə işləyəcək, axıra qədər bir yerdə falan deyilik. Sən ailənin nə demək sözün bilirsən heç. Ailənin həyatında eşitmirsən, yetimxanada böyümüş insansan. Gəlib mənə deyirsən ki, ailə. Mənim körpələrim, başa düşürsən? 2 dənə körpəm var. Gündüz başqa işləyirəm, axşam başqa işləyirəm. Bu nədir? Yaşayışdır bu. Hər gün axşam evə gələndə qapını açırlar mənə. Ata nə almışsan mənə deyirlər. Həyat eləmirsən mənə asandır. Öldürdüm. Niye böyle tez teslim oldun? Elə bildim